İndi isə hava haqqında Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdırıram. Ordubad, Cülfan, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarında 24-26, gecə isə 8-12 dərəcə olacaq. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən, Gədəbəydə havanın temperaturu gündüz saatlarında 12-16, gecə isə 5-8 dərəcə arası dəyişəcəyi gözlənilir. Qərb bölgəsində arabir yağış yağacağı gözlənilir. Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli və Cəbrayıl bölgələrinin hava durumuna gəlincə, burada havanın hərarəti gündüz saatlarında 23-24, gecə isə 14-16 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Axsu bölgələrində havanın hərarəti gündüz saatlarında 19-22, gecə isə 6-9 dərəcə arası dəyişəcəyi bildirilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz saatlarında 17-22, gecə isə 6-9 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində də yağmursuz hava hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdaş, Səbirabad, Göyçə, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi və Kürdəmir. Bu ərazilərimizdə havanın hərarəti gündüz saatlarında 22-23, gecə isə 13-14 dərəcə arası dəyişəcəyi gözlənilir. Masallı, Lənkəran, Astara, Lerik yardımlıda havanın temperaturu gündüz saatlarında 14-22, gecə isə 9-17 dərəcə olacaq. Gəncədə arabir yağış yağacağı gözlənilir. Havanın hərarəti gündüz 24, gecə isə 17 dərəcə olacaq. Bakı və Abşeron yarımadasının temperatur göstəricisinə gəlincə, Sumqayıtda gündüz 21, gecə isə 15 dərəcə olacaq. Bakıda havanın buludlu olacağı, bəzi yerlərdə fasilələrlə yağış yağacağı gözlənilir. Şimal-qərb küləyi gündüz arabir güclənəcək. Bakıda havanın hərarəti gündüz 22, gecə isə 16 dərəcə olacaq. Baxdıqca baxılan kanalda hava məlumatına baxdınız. Hələlik!